Masallıda baş veren zəncirivari qəzada 4 nəfər xəsarət alıb. Zəncirivari yol nəqliyyat hadisəsi Masallı rayonunun Boradicaq qəsəbə ərazisində qeydə alınıb. Masallı rayon Türkoba kənd sakini 48 yaşlı Şah Hüseyin Nurullayevin idarə etdiyi Hyundai markalı miniç avtomobili hərəkətdə olarkən, Masallı rayonunun Türkoba kənd sakini 34 yaşlı Ramal Sadıqovun idarə etdiyi Mercedes markalı miniç avtomobili və 64 yaşlı Həsən Nəzarovun idarə etdiyi VAZ-2106 markalı miniç avtomobillər toqquşub. Qəza nəticəsində Hyundai və Mercedes markalı nəqliyyat vasitələrinin sürücüləri və avtomobilləri də sərnişin qismində olanlar, Masallı rayonunun Türkoba kənd sakini 51 yaşlı Bəhruz Nurullayev və Masallı rayonunun Tüklə kənd sakini 55 yaşlı Nəsib İsmayılov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralananlar Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Sakinlər bu ərazidə qəzaların tez-tez baş verdiyini bildirirlər. Buna səbəb isə yüksək sürətin olduğunu göstərirlər. Hazırda yaralıların müalicələri xəstəxanada davam etdirilir. Faktla bağlı Masallı rayon polis şöbəsində araşdırma aparılır. Elvin Qudrətov, İlqar Mustafayev, Bugün İnformasiya proqramı üçün.